Xəzər TV-də aparıcı var, prodüserdə həm də Tolik. Əbülfəz Elçibəyi təhqir edib, ona zibil deyib. Belə bir insanların efirə buraxılmağının sizin münasibətiniz necədir? Valla biz buna çox mənfi baxırıq. Əgər o elə bir söz deyirsə, o çox mənəviyyətli bir adamdır. Yəni, kim olduğunu hamı gözəl bilir. Amma onu televizyonda çox danışdıran günahkarı. Yəni, o televizor yələri gərək ona sərt tirək səbəyəsən. Əgər bugün Əbülfəz Elçibəyi haqqında deyirsə, sabahda digərlər haqqında dəyərlər, digər bizim dəsi xadimlər haqqında dəyərlər. Bu televizyərə onu buraxanlar onu fikirləşsinlər ki, bir ildən, iki ildən, beş ildən sonra həmin o cür adamlar digər bugünkü hakimiyyətdə olanları və bizim Heydər Əliyev, Elçi bəyi və digərlərini, nə, o sözləri deyirlərsə sabah başqalarının da sözləri deyirlər. Və buna mən çox baxıram və mən inanmıram ki, o sözü desin. Heç olmasa o televizor ekranına hörmət eləsin ona. Heç olmasa baxan tamaşaçılara məsələsin ki, o sözü deməsin. Mən çox sərt, tənqidə layiq bir insandır. Mən istəmirəm o barədə çox geniş fikirlər bildirəm. Əgər o sözü deyirsə, biz lazım olsa tualeti başqa cürdə cəzalandıra bilərik. Elçi bəy, Azərbaycan tarixində bilmədən bir rəsulərdədir. Elçi bəy, Heydər Əliyev, bunlar tarixi şəxsiyyətlərdir və bunları heç kim unuda bilməz. Və bunların da adlarına o cür ləkəli sözləri heç kimin deməyə mənəvi haqqı yoxdur. Əgər tualet o cür sərsəm, açıqlama verirsə, mən düşünürəm ki, Əbülfəz Elçi bəyin oğlu, qardaş uşaqları və digər cəhbətçilər hər halda tualetə lazımı səviyyədə cavabını verə bilər və vermələrdilər də.